Salam dəyərli izləyicilər. Abituriyent jurnalının 2023-cü il buraxılışı çıxıb. 11-ci siniflər üçün olan model sualların izahlarına baxaq. 1-ci sual. A paraleldir Y-yə, C paraleldir B-yə, o da paraleldir D-yə. Məndən alfa-nı soruşun. Baxın, əgər 5x + 2y buratsa, bu bucaqdırsa, bu bucaqda 5x + 2y olacaq. Deməli, əgər bunlar da, baxın, bu bucaqla 5x + 2y da bu bucaqda bir-birinə bərabərdir. Niyə görə? Çünki ıı, uyğun tərəfləri paralel bucaqlardır. O zaman 5x + 2y bərabər olacaq 3x + 4y-ə. İndi 3x-i sol tərəfə keçsəm, 5x-dan çıxsam qalacaq 2x, 2y-ni də sağ tərəfə getsəm yerə qalacaq 2y. Onda x bərabər olacaq y-ə. Əgər x y-ə bərabərdirsə 5x + 6y = α bərabərdir. Çünki uyğun tərəfləri paralel bucaqlardır. Deməli 5x + 6y = α. Burdan y x olduğuna görə 5x + 6x yazaram y-in yerinə bərabər olar α-ya. 5x ilə 6x-i də toplasam olacaq nə? Deməli 11x = α. İndi mən buradan x-i tapsam, daha doğrusu x-in dərəcə qiymətini tapsam və salam, məsələ həll olmuş olar. Və bilirəm ki 5x + 2y ilə 5x + 6y qonşu bucaqlardır və onların cəmi 180 dərəcə. Tərəf-tərəfə toplasam olacaq 5x + 2y üzərinə gəl 5x + 6y = 180. Olacaq bu da 10x + 8y = 180. y yerinə x yazsam olacaq 18x Iı, bərabərdir. 18x = 180, x da bərabərdir 10-a. x-i 10 tapdım. Mənim də alfa mən 11x idi. Onda 11-i vururam 10-a, onlar nə? 110. Deməli cavab oldu 110 C bəndi. Sonra ikinci suala baxaq. Z1-i verib 6i, Z2-ni də verib -2i. Kompleks ədədlərin argumentləri cəmi və bu ədədlərin hasilinin argumentinin neçə dərəcə böyüşdür? Gəlin əvvəlcə Koordinat müstəvisini çəkəyəm. Mən bilirəm ki, mənim kompleks ədədimdə xəyali ox y oxu, həqiqi ox isə x oxudur. Ona görə 6 i-ni burada qeyd eləyirəm, -2 i-ni də burada qeyd eləyirəm. İndi əgər mənim xəyali hissəm müsbətdirsə, onda həmin kompleks ədədin e, argumenti olur 90 dərəcə. Yəni z1 bərabər olacaq, uzunluğu 6-dır. Kosinus p/2 üzərinə gəl i sinus p/2 Eyni qaydada z2-ni də yazaram. Z2 də bərabərdir modul olduğuna görə 2 götürərəm və e, mənim xeyli istə mənavi olanda mənim bucağım baxın bu bütöv olur. Bu da neçə dərəcədir? 270 dərəcə. Ona görə də bu da olacaq kosinus 3p/2 üzərinə gəl i sinus 3p/2 İndi birinci narqumenti pi/2-dir Z1-in, digərinin də 3pi/2-dir. Bunların da cəmi nə eləyir? 2pi. 2pi-də nədir? 360 dərəcə. Deməli, ayrı-ayrı dərqumentlərin cəmi 360 dərəcə. İndi bunların hasilinə baxaq. Z1 vurulsun Z2 bərabər. 6-nı 2-yə vururam 12. Və kompleks ədədlərin hasilində narqumentlər cəmlənir. Olur cosinus pi/2 ilə 3pi/2-nin toplananda olur 2pi üzerinə gəl i sinus yenə 2p. Və mənim alfa hər zaman kompleks ədədlərdə 2p ilə 0 aralığına aldığına görə və 2p də bu aralığa daxil olmadığına görə 2p-ni çıxaram. Bunun arqumentləri nə? 0 dərəcə. Ə şimdi arqumentləri cəmi 360 dərəcə, bir də 0 dərəcə. Bunları da bir-birindən çıxaram. 360-dan 0 çıxsam qalacaq yenə 360. -mış. Cavab oldu a bəndi. Sonra Bahadır 3-cü sualı. X kvadrat - 7x-in kvadratı üzərinə gəl 22 vurulsun x kvadrat - 7x + 120 çoxhadiləsinin vuruqlarından biri px-dir. Px = 8 olarsa, daha doğrusu px bərabər = 8 bərabərliyinin ödəyən ən böyük x ədədini tap. Mən əvvəlcə bunun bütün vuruqları ayırım. Vuruqlara ayırsam, fikir verin x kvadrat 7x hər ikisində var. Buna bir t desəm, buna bir t desəm. Olacaq nə? t kvadrat minus yox plus 22t plus 120. İndi və mən bunu lavruqlara ayıranda baxan kimi görürəm ki, mənim köklərim ee, bunu sıfıra çevirən qiymətlər -10-la -12-dir. -10-la -12-dirsə, onda mən bunu yazaram t + 10 t + 12 İndi t+10 t+13 idi. T-nin adı nə demişəm mən? T-yə demişdim axı. x kvadrat - 7x. Gətirib yazaram yerinə. Olacaq x kvadrat - 7x + 10. x kvadrat - 7x + 12. İndi bunların hər birini də ayrı-ayrılıqda vuruqlara ayırın. Bunun sıfıra çevirən qiymətlər 2 ilə 5dir. Burada da 3 ilə 4dir. Onda bu olacaq x - 2 x - 5. Bu da olacaq x - 3 x - 4. Və salam. Bizə deyilir ki, ən böyük x-i tapın. Ən böyük x nə deməkdir? Vuruqlarından hər biri x - 2, x - 5, x - 3 və x - 4-dür. Onda mən x - 2-ni də bərabər eləyərəm 8-ə. Burdan x-ı alaram 10. Burdan x - 5-i də bərabər eləyərəm 8-ə. x-ı alaram 13 x - 3-ü də bərabər eləyirəm 8-ə. x-ı alaram 11. x - 4-ü də bərabər eləyirəm 8-ə. x-i dalaram 12. Ən böyük qiyməti nə zaman oldu? 13-də, 13 hansında aldı? E, hələ qiymət soruşuldu da oldu 13 C bəndi. Sonra 4-cü suala baxa. Deyir düzgün dördbucaqlı piramidanın açılışına əsasən onun yan səthinin sahəsini tapın. Əgər düzgün deyilsə bunun oturacağı onda kvadratdır kvadratın da diaqonalını verir bizə 6 kök altında 2. Məlum məsələdir ki, diaqonal 6 kök altında 2-dirsə, tərəflər 6-dır. Bu tərəflər 6-dır. Və burdan ayrılan yan üzlərində hər birinin sahəsi bir-birinə bərabərdir. Onda mən bu üçbucağın, bax bu üçbucağın sahəsini taparam, bu üçbucağın sahəsini taparam, vuraram 4-ə. Hündürlüyü var, oturacağı var. 5 vurulsun belə deyək, 5 vurulsun 6 böl 2 bərabər nəyə 15-ə. Deməli birinin sahəsi oldu 15. Məndə də dörd dənə üçbucaqım. 4-ü də, -də vururam 15-ə, olar nə? 60, -mış. yəni d bəndi. Sonra baxaq növbəti suala. 5-ci sual. Deyir, a_ artan ədədi silsiləsində a10 - a4 = d^2 - 16. Bizdən silsilə fərqini soruşur, yəni d-ni soruşur. Baxın, mən bilirəm ki, a10 bərabər idi. Mən bunu yaza bilərəm də a4 + 6d. 4-ün 6-ncı cəmliyəm də 10 olmadı. a10-un yerinə yatırıb bunu yazaram. Onlar a4 üzərinə gəl 6d çıxılsın a4 bərabərdir D2, çıx a4 D2, A6, d kvadrat - 16. Burda a4-lər getdi. d kvadrat 6d-ni sağ tərəfə keçirsəm olacaq -6d - 16 = 0. Hansı iki ədəd tapmalıyam ki, hasili -16 olsun, cəmi 6. Bu olar -8 ilə 2. Mənfi -8 ilə 2. Deməli, deyək 2 dənə qiymət tapdım. Biri -8-dir, biri də 2-dir. Baxın. -8 ilə 2. E, -8 yox, daha doğrusu 8 ilə -2. 8 ilə -2. Niyə görə? 8-2-yə vuranda -16 eləyir, amma cəmi də hə, həmçinin 6 eləməliydi. 8 ilə -2-ni də, də toplayanda 6 eləyir. Hə indi 8 ilə -2 tapdım. D-yə 2 rəng qiymət tamuşam. Amma mənə şərt. <coughs> mənə şərtdə deyir ki, artan ədədlər sıxlısı. Artan ədədlər sıxlısının D-si müsbət olmalıdı. Ona görə -2-ni atıram, qaldı 8. O da oldu B variantı. Sonra baxaq 6-cı suala. Deyir ki, A-nı verib bizə və Bəni də verib bizə AB hasilini soruşur. A-ya fikir verin, kök altında 35, kök altında 21, kök altında 14. Məxrəcə baxın, kök 5, kök 3, kök 2. Mən sürətin hər birindən, baxın, kök altında 35-i yazaram, 5 * 7. Üzərinə gəl kök altında 21-i yazaram, 3 * 7. Üzərinə gəl 14-ü də yazaram, 2 * 7. Məxrəcdə də yazaram kök 5 + kök 3 + kök 2. Sürətdən kök altında 7-ni çıxarsam qarşıya olacaq kök 5 + kök 3 + kök 2 məxrəcdə də kök 5 + kök 3 + kök 2. Bununla bu bir-birinə getdi. Bir də məndə çıx kök altında 2 var. Unutmayın bunu. Deməli a bərabər oldu nəyə? kök 7 - kök 2. B nəyə bərabərdir? kök 7 + kök 2. İndi məndən ab hasilinin nəticəsi. Bunları bir-birinə vuranda a * b bərabər olacaq nəyə? Kök 7 çıx 2. Kök 2. 2. Vur. Kök 7 üzerine gel. Kök 2. Bu da beraber. Bu baxan kimi görürük ki bu kvadratlar fərqli olacaq. Kök 6'nda 7'nin kvadratı çıxılsın. 2'nin kvadratı. Kök 6'nda 7'nin kvadratı elir. 7 çıxılsın. Diğerinde kvadratı 2 elir. O da elir. 5. Yani B bende. Sonra baxaq. 6-cı sualı. Deyir ki, 7-ci 7. sual. 7-ci sual. 3x + 2y = 13, 2x + y = 8 və iki tənliklər sistemi verilib. Deyir eyni güclüdür. Baxın, eyni güclü o deməkdir ki, birinciyin həllləri ilə ikincinin həlləri eyni olmalıdır. Onda a-nın b-nin qiymətlərinin cəmini soruşur. Onda mən birinciini həll eləyirəm. Birincini həll eləyirəm, həmin qiymətləri yayıb ikincidə yazıb a-nı da tapıram, b-nı da tapıram və salam gəlin tapaq. Deməli 3x + 2y = 13-ə 1x + y = 8. -ə. Deməli, tapmaq üçün aşağıını 2-yə vursaq, aşağıını 2-yə vursam olacaq 3x + 2y = 13, aşağı olacaq 4x + 2y = 16. Və aşağıdan yuxarına çıxsam, 4x-dan 3x çıxanda qalır x, 2y-dən 2y 2y'də çıxanda 0, 16-dan da 13 çıxanda 3 x-i tapdım 3. x-i tapmışam 3, gətirib burada yazaram yerinə. 2 * 3 + y = 8-dən y = 8-dən 6 çıxanda 2. x-i tapmışam 3, y-i tapmışam 2. Gətirib ikincidə yazaram yerinə. Burada x-in yerinə 3 yazaram, y-in yerinə 2 yazaram. Burada 3 yazaram, burada 2 yazaram. Olacaq onda 3a + 6 = 18. Onda 3a = 12. a də = 4-ə. A-nı tapdım 4. İndi B-yə baxıram. 3B - 2, x-in yerinə 3, y-nin yerinə 2 yazım, bərabərdir 22-yə. Burdan 3B = 24-ə, B də bərabərdir 8-ə. A-nı tapdım 4, B-ni tapdım 8. A və B-nin ala biləcəyi qiymətlərin cəmini soruşub. 4-lə 8-i topladım, elədinə 12. E bəndi. Keçək 8-ci suala. Demək, A və V toplarının kəsişməsində olan elementlərin sayı A topluğunun elementlərinin sayından 4 vahid az, B topluğunun elementlərinin sayından isə 8 vahid ə, 8 vahid azdır. N A - B üzərinə gəl N B - A-nı soruşur. Gəlin ən gözəli olub bu tip sualları Venn diaqramı ilə həll eləyək. 2 dənə çevrəni kəsiştirək. Birinə deyək ki A, digərinə deyək B deyir ki, kəsişməsində olan olan elementlərin sayı, sayını bilmirəm, deyirəm x. A-nın elementlərinin sayından 4 vahid az. Əgər mən bura 4 desəm, A-nın elementi olacaq x + 4, kəsişməsi olacaq x. Təbii ki, 4 vahid çox olacaq. E, Kəsişməsindəki elementlər də A-nın elementindən 4 vahid az olacaq o zaman. İndi sonra B topluğunun elementlərinin sayı isə 8 vahid azdır. Onda bura da 8 deyərəm. Pəncə element olacaq x+8, kəsişmə olacaq x. Təbii ki, 8 1 azdır. Mənə deyir ki, n a - b. Baxın, a-dan b-ni çıxanda 4 qalır. Üzərinə. B-dən a-nı çıxanda 8 qalır. 4-lə 8-i də toplayanda eləyir 12. Yəni a bəndidir. Sonra baxaq 9-cu suala. Deməli, sinus alfa-nı verib m, kosinus alfa-nı verib n. Kosinus 2 alfa, kosinus 2 alfa üzerinə gəlsinus 2 alfa. Üzerinə gəl 2 sinus kvadrat alfa. Deməli e, ifadəsini m və n ilə ifadələndir. Mən kosinus 2 alfa-nın yerinə yazaram, kosinus kvadrat alfa - sinus kvadrat alfa üzərinə gəl sinus 2 alfa-nın yerinə yazaram 2 sinus alfa kosinus alfa bərabər üzərinə gəl 2 sinus kvadrat alfa. İndi bu sinus mənfidir, biri müsbətli kvadratı ilə getdi. Qaldı nə? kosinus kvadrat alfa üzərinə gəl 2 sinus alfa kosinus alfa. Eee, üzərinə gəl sinus kvadrat alfa. Baxın Sinus alfa m-dir, kosinus alfa da n-dir. Kosinusun yerinə n yazaraq olar n kvadrat üzərinə gəl sinus alfanın yerinə m, kosinusun yerinə m n üzərinə gəl n kvadrat. Bu nəyin açılışıdır? E, deməli kosinusun yerinə n yazmışamsa, bura da m yazmalıyəm, çünki biri m-dir. Bu da nəyin açılışıdır? Təbii ki, m + n-in kvadratı. Yəni b bəndidir evənd. Sonra buhar növbətə sual 10-cu sual. Deməli, loqarifma 3 əsasdan a vurulsun loqarifma b əsasdan 3 bərabərdi 1 olarsa, loqarifma a əsasdan b kvadrat loqarifma b b kvadrat əsasdan a ifadəsinin qiymətini bizdən soruşur. Baxın, Logarifmanın 3a-nı logarifm b əsasdan 3-ü vurub bir-birinə. Əgər bir-birinə vurubsa, hansələrin hasili 1 eləyir? Tərs ədədlərin. Tərs ədədlərin hasili 1 eləyirsə, onda logarifma 3 əsasdan a mən digərinin tərsini tapsam bir-birinə bərabər olacaq. E, bunu sağ tərəfə bölməklə keçirsəm olacaq nə? 1 bölünsün logarifma b əsasdan 3 Bunda loqarifma qaydasına əsasən tərsin yazanda olacaq nə? Loqarifma 3 əsasdan b. İkisi baxın, loqarifma 3 əsasdan a bərabərdir 3 əsasdan b-yə. Onda elə a bərabərdir b-yə. a bərabərdir b-yə. Əgər a b-yə bərabərdirsə, vəssalam eə a b-yə bərabərdir. a-nın b-yə bərabərdirsə, o zaman loqarifma a əsasdan b-də 1-ə bərabərdir hər zaman. İndi bunu nəzərə alacağıq. Gələrəm bax bu ifadəyə. Bu ifadədə baxın. 2-ni gətirərəm qarşıya. Olacaq 2 loqarifma a əsasdan b 2 loqarifma a əsasdan b üzərinə gəl loqarifma 2 bu dəfə b kvadratının üzərindədir. Onda bunu 1/2 içim gətirərəm bura. Bu da olacaq b əsasdan a. Bu da bərabərdir. A əsasdan b b əsasdan a, bu da bərabərdir e ilə loqarifma b əsasdan a-ya Əgər səssə də 1 olduğuna görə olur 2 vurulsun 1 üzərinə gəl 1/2 vurulsun 1. O da bərabərdir. 2 üzərinə 1/2 gələndə olur nə? 2.5. Yəni D bəndi. Sonra baxaq 11-ci suala. 11-ci sualda A, O, B və C nöqtələri bir düz xətt üzərində verilib. Deyir ki, OA və OB vektorları arasında qalan bucaq. Baxın, OA vektoru budur. OB vektoru budur. Gördüyünüz kimi əks istiqamətdə. Əks istiqamətdədirsə bunlar arasında qalan bucaq 180 dərəcədir. Və OA və B e, OA və OB arasında qalan bucaq alfa tamam. Deməli alfa = 180-a. Sonra OB və OC vektorları arasında qalan bucaq. Baxın, OB bu tərəfədir. OC də bu tərəfədir. Baxın, bu tərəfədir. Eyni istiqamətdədirsə bunlar arasında qalan bucaq da 0-dır. Yəni beta da bərabərdir 0-a. Məndən alfa + beta-n soruşurlar. Alfa + beta alfa 180 dərəcədir, beta da 0-dır. Elə indi 180 dərəcə, yəni B bəndidir. Sonra 12. Deməli, x vurulsun 2 üzərində x, üzərinə gəl 16 bərabərdir 2 vurulsun 2 üzərində x, üzərinə gəl 8x. Tənliyin köklərinin hasilini bizdən soruşur. Mən bunların hamısını bir tərəfə keçirərəm. x vurulsun 2 üzərində x üzərinə gəl 16 - 2 vurulsun 2 üzərində x - 8x. Eee, bu da bərabərdir 0-a. Baxın, 2x vurulsun 2 üzərində x-la -2 vurulsun 2 üzərində x-i bir qruplaşdırıram. 16-nı da 8x-i bir qruplaşdırıram. Baxın, burdan eee x vurulsun Ortaq məxrəc kimi nəyə çıxarım burdan? 2x-ı, baxın, bu ikisindən nə ortaqdır? 2x, 2x. 2 üzərində x daha doğrusu. 2 üzərində x-i çıxardanda qalır x - 2. Digərində də, digərində də, yəni bunu təmizləyək, rahat görək. Digərində də üzərinə gəl Daha doğrusu. Üzərinə gəl -8-i mən, çıxarsam, -8-i çıxarsam olacaq x - 2 = 0 İndi qruplaşdıraram. x - 2 ortaqdır, çıxardıram qarşıya. Olacaq 2 üzərində x - 8 = 0. Köklərin hasil, əqrək ədədin hasilı 0-dır sonda onların da ayrılığı -ayrı da 0 yaza bilərəm. Orda burdan x-i tapıram 2. 2 üzərində x də bərabərdir 8. Onda burda 2 üzərində x-i də bərabər edirəm. 8 də yazaram 2-nin üzərində. Onda x də bərabərdir 3-ə. X-ə bir qiymət 2 tapdım, bir qiymət 3 tapdım. Məndən nə soruşulur? Köklərin hasilidir. 2 vurulsun 3 bərabərdir 6-ya y bəndi. Sonra baxaq 13-cü suala. İti bucaqları 1:2 nisbətində olan düzbucaqlı üçbucağın, gəlin bir dənə düzbucaqlı üçbucaq düzbücağ çəkək. Bu oldu. Bir az səliqəli çəkək. Bir dəqiqə. Baxın bu bizim düzbucaqlı üçbucağımız. Deyək ki, üç bucaqları 1-in 2-yə nisbətindədir. Yəni bura x-dırsa, bura 2x-dır. Onda 3x = 90, x də bərabərdir 30. x 30-dursa, onda x-ları silərəm. x-ları silərəm. Yerini yazaram 30. Bura oldu 30, bura da 2x-dı, onda bura da 60 oldu. Deyək ki, düzbucaqlı təpəsindən hipotenuzə paralel düz xətt çəkilmişdir. Gəl hipotenuzə parallel bir düz xətt çəkək düzbucaqlı təpəsindən keçirdək. Baxın, bu da bizim oturacağımıza e, paraleldir, petonuzə paraleldir. Bu düz xətt dilə böyük katet arasında qalan bucaq. Böyük katetimiz hansıdır? Təbii ki, böyük bucaq qarşısında olan olmalıdı da. Yəni əslində böyük katet bu olacaq. İndi şəkildə kiçik görsənər amma böyük katetimiz budur. Çünki 60 dərəcənin qarşısında duran katet daha böyük olur. Hə. Ə, arasında qalan bucağı soruşur. Yəni baxın bunu soruşur alfa. Par Paralel olduğuna görə 30 ilə alfa çarpaz bucaqlardır. Onda 30 bərabər olur alfaya. Yəni alfa da oldu 30, b bənd. 14-cu suala baxaq. 4-ə bölünən 2 ardıcıl natural ədədin əkobu ilə əbobunun cəmi 224 olarsa, bu ədədlərin cəmini tap. 4-ə bölünən 2 ardıcıl natural ədəd deyirsə, 4-ə bölünürsə ona deyərəm 4n. Ardıcıl deyirsə, axı 4-ə bölünənlər 4-dür, 4 artır. Digər də olacaq 4n + 4. Deyir ki, bu ədədlərin e 4-ə bölən iki ardıcıl natır ədədin Əkobu ilə Əbobunun cəmi 228dir. Bu ədədlərin cəmini tap. Gəlin Əkobunda tapaq, Əbobunda tapaq. Yəni deyir ki, Əkob 4n 4m+4 üzərinə gəl Əbob 4n 4m+4 = 228-ə. İndi hər birində 4 ortaq vuruğudu çıxardaram qarşıya. Olar 4 əkob n n+1 üzərinə gəl. Burdan da 4-ü çıxardaram. Onlarla əbob n n+1 = 228-ə. Hər tərəfi 4-ə bölərəm. Onlar əkob n vurulsun n+1, n daha doğrusu n+1. Burda da qalar əkob n n+1 Berabər 228-i 4-ə böləndə 57 qalır səhv eləmirəmsə. Bəli, 57. İndi ƏКОb n n+1. Baxın, n-lə n+1. Tutaq ki, n-ə versəm 5, digər olacaq nə? 6. n-ə versəm 6, digər olacaq 7. Ardıcıl ədədlərdir. Ardıcıl ədədlərin ƏКОb-u nə idi? Onların hasil oldu bu n vurulsun n+1. Üzərinə yaz. Ardıcıl ədədlərin Əb-u nə idi? Bəs ə ikisinə də köb yazmışam. Bu əbobdur. Bu əbobdur. Hə. Əşobu onların hasilidir. Ardıcıl ədədlər nədir? Qarşılıqlı sadə. Qarşılıqlı sadədirsə əbobu da 1-dir. Bərabərdir 57-yə. Onda burdan n vurulsun. n + 1 = 56-ya. Hansı ədədlərin hasilə 56-dır? Yazaram. n kvadrat üzərinə gəl n. 56-nı sol tərəfə keçirəcəm. Olacaq 56 = 0-a. İndi elə ədəd tapmaq lazımdır ki, cəmi hasili -56 eləsin, cəmi -1 eləsin. Onda o -8 ilə 7-dir. Mənim 8 7-yə vurduqda eləyir -56. Mənim 8-i 7-nə toplayanda eləyir -1. Hə, indi deməli n-ə 2 dənə qiymət tapdım. n-in bir qiyməti oldu -8, n-in bir qiyməti oldu nə? müsbət 7. Və mənən şərtdə deyir ki, natural ədədə olsun. Axı mənfi ədəd natural ədəd ola bilməz. Ona görə bunu tolluluyuram olur n bərabər olur 7-yə. n 7-dirsə 1 4n deyir, 1 4n + 4. Bunları cəmləsəm olacaq 8n + 4. n-in də yerinə 7 yazaram. E, 8 * 7 üzərinə gəl 4. 8 * 7 = 56, zənnə 4 gələndə 60. Deməli cavab oldu 60. Sonra baxaq 15-ci suala. Deyir cədvələ əsasən m * n hasilin tapın. Deməli, A ədəd A-dır. Qiymətli hissəsi 6, tərtibi 7-dir. Yəni A = 6 * 10^7. Bəs B nəyə bərabərdir? 8 * 10^12. Bəs salam. İndi AB-nin də deyir qiymətli hissəsi M-dir, tərtibi də N-dir. Gəl A ilə B-ni vuraq bir-birinə. A * B = 6 * 8 = 48. 10^7 * 10^12 = 10^19. 12-ə vuraram olar. 10 üzərində 7-ni 12-nə toplayıram, 19. Bunu sadələşdirmək lazımdır, çünki əsas qiymətli hissə 1-dən 10 arasında olmalıdır. Ona yer 4.8-i 10-a bölsəm, olacaq 4.8 * 10 üzərində 20. Və salam, a b-nin də tapdığım 4.8 * 10 üzərində 20. Əgər elədirsə, 4.8 10 4.8-in qiymətli hissəsidir, 20 də onun Ə nə idi tərtibidir. Onda m = 4.8-ə, n də bərabərdir 20-yə. Bizə də soruşur ki, m n-ni soruşur. Yəni m-i vururam n-ə. 4.8-i vururam 20-yə. 0-ı 4.8-ə 20-ni vuranda ə, olacaq 48 vur 2, o da bərabər olacaq 96. Cavab olur, 96. Baxaram 16-cı suala. Deyir ki, bərabərsizliyin tam həllilərinin cəmini tapın. x kvadrat - 6x + 9-u yazaram. x - 3-ün kvadratı vurulsun x - 8 bölünsün x - 3. Kiçik bərabərdir 0. Çox uşaq götürür bunu x - 3-lə ixtisar eləyir, olmaz. Qətən yəni, ixtisar eləmək olmaz. İxtisar eləmiri, hasil şəklində yazırıq hamsın hasil şəklində yazırıq. Olur x - 3 vurulsun x - 3-ün kvadratı vurulsun x - 8 <= 0. Sonra x - 3-ü də x - 3-ün kvadratına vurduqda olur x - 3-ün kubu vurulsun x - 8 <= 0. İndi bunu sıfıra çevirən bir qiymət 3-dür, bu da 8-dir. Ədəd oxunu çəkərəm. 3-ü qeyd eləyirəm. 8-i qeyd eləyərəm və intervalları çəkərəm. İndi 8-dən böyük bir ədəd versəm 9, müsbət olacaq, müsbət olacaq. 8-dən kiçik ədəd versəm 5, bura müsb müsbət olacaq, bura mənfi olacaq. Onda mənfin müsbətə vuranda mənfi eləyir, bura da oldu müsbət. İndi məndən hansı aralığı soruşur? 0-dan kiçik, 0-dan kiçik yaralıqda nədir? 3-n 8 aralığında. Və bir də nəyə nəzər almalıyəm? Məxrəc heç zaman 0 ola bilməz. Çünki məxrəc 0 olanda 0 olacaq, 0 olanda da eee sıfıra bölmə olmadığına görə 3-ü götürə bilmirəm. Onda mənim həllərim olur 3-lə 8 arasında 8 ola bilər. İndi nə soruşdu? Tam əllərin cəmi bu aralıqda hansı ədədlər var? 4 var, 5 var, 6 var, 7 var, bir də 8 var. İndi bunların cəmləyirəm. 7-nə 8-i toplayanda 15, 15-nə 5 20. 4-lə də 6 10, 20-yə də 10 30. Cavab oldu 30. 16 90 dərəcəlik küzlü bucağın daxilində götürülmüş nöqtədən üzlər nöqtə, nöqtə üzlərdən bərabər məsafədadır. Bu nöqtəni 200lü bucağın tili ilə birləşdirən düz xətlə üz arasında qalan bucağı tapın. Neynəyirəm? Sadə şəkildə bir dənə perpendikulyar olan iki dənə bucaq götürürəm. Bunu baxın, 200lü bucaq kimi təsəvvür eləyin. Bax 90 dərəcə. Bir üzü bu olsun, bir üzü də olsun bu. Deyir ki, daxilində götürülmüş nöqtədən daxilində bir nöqtə götürdüm. Eee, üzlərdən bərabər məsafələrdədir. Yəni burdan bura qədər məsafə, burdan bura qədər məsafəyə bərabərdir. Yəni bunun uzunluğu bərabərdir bunun uzunluğuna. Məsafə deyəndə hər zaman perpendikulyar nəzərdə tutulur. Baxın, bunlar bir-birinə bərabərdir. Sonra bunlar da bir-birinə bərabər olacaq və kvadrat alınacaq. Eee, sonra də bu nöqtəni üçüzlü bucağın tili ilə, üçüzlü bucağın tili ilə də birləşdirdim. Tamam, kvadratın diaqonalı oldu. Düz xəttlə üç arasında qalan bucağın dərəcə ölçüsünü soruşur. Yəni baxın bu bucağı soruşur məndən alfanı. Məndə bilirəm ki kvadratın diaqonalı onu təm bölənəndir. Təm bölən olanda da onda bura da 45 olacaq, bura da olacaq 45. Yəni alfa bərabərdir 45 dərəcə. Sonra baxaq 18-ci suala. Deməli tanjens x bölünsün 1 minus tanjens kvadrat x bərabərdir kök altında 3 bölünsün 2 tənliyin ən kiçik müsbət kökünü dərəcə ilə tap. Baxın, yazıram: tangens x bölünsün 1 minus tangens kvadrat x bərabərdir kök altında 3 bölünsün 2. Bir dənə yadınıza salın, tangens 2 alfa nəyə bərabərdir? 2 tangens alfa böl 1 minus tangens kvadrat alfa. Baxın, məndə bircə dənə 2 əskik idi. Onda hər tərəf 2-yə vursam olacaq 2 tangens x bölünsün 1 - tanjes kvadrat x kvadrat x bərabərdikcə indi qısa gətirəcəyik alacaq kök altında 3. Onda bu bərabərdir tangens 2x-a. Tangens 2x bərabərdir kök altında 3-ə. İndi tangens 2x kök altında özcüsü 2x bərabərdir tangens kök altında çanslı qiymət də alır sinusun e, 60 dərəcəsində. Yəni pi bölək 3-də. Olur bu da pi bölünsün 3 + pk. Bu da bərabərdir. Hər tərəfi də 2-yə bölsəm x = olacaq p/6 üzərinə gəl pk/2. Və bizə nə soruşur? Ən kiçik müsbət kökünü soruşur. Ən kiçik müsbət kök. İndi gəlin bunu sadə şəkildə yazaq. P-nin yerinə 180 yazaram. P-nin 180-ə -ya böləndə olacaq 30 dərəcə. Üzərinə gəl P-nin də yerinə 180 yazanda olacaq nə? 90 vurulsun k. Məndən ən kiçik qiymətini soruşur. Baxın, K-ya mən tam qiymətlər verəm. -1 versəm K-ya, olacaq -60 dərəcə. Çünki 90 mənfi olacaq, üzərinə də 30 yandı -60 olacaq. Amma məndən müsbət nəticədir. Ona görə K-ya bir də 0 verərəm, görək nə olur. 0 verəndə bu gedəcək 0-a, qalacaq 30 dərəcə. Hə, ən kiçiyi elə K sıfır qiymətində alır. Oldu nə? 30 dərəcə. Ə e, dərəcə ilə soruşursa 30 dərəcə, əgər dərəcə demirsə, e, radian desəydi pi böl 6 deyəcəydim, bunlara diqqət eləyin. 19. Bakıdan Ağstafa'ya öz minik avtomobili ilə gedən Nihad. Baxın, bir dənə düz xətt götürdüm. Bura olsun Bakı, A yazmıyam, Bakı yazaq. Bura olsun Bakı. Bura da olsun. Deməli, Ağstafa roldu Ağstafa. Bakıdan Ağstafa. Özmük avtomobilə gedən Nihad 300 kilometr getdikdən sonra, tutaq ki, 300 kilometr gedib, birbaşa elə yola dedim 300 kilometr. Yəni mənim S-im bərabər oldu 300 kilometrə. Xarab oldu və evakuatorla avtomobilini Bakıya çıxdığı məntəqəyə geri qaytararkən Ağstafaya getdiyi vaxtdan 2 saat çox vaxt sərf elədi. Evakuatorun sürəti mini avtomobilin sürətindən 40 kilometr saat Az olarsa evakuatorun sürətini tapın. İndi şərtdə nə deyilir? Evakuatorun sürəti avtomobilin sürətindən 40 kilometr/saat azdır. Əgər 40 kilometr/saat azdırsa, mən maşının sürətinə desəm tutaqcə evakuatorun sürətinə desəm V evakuator bərabər buna X desəm, maşının sürəti olacaq V maşın bərabər olacaq nəyə? X + 40-a Məndən nəyisə soruşur, evakuatorun sürətini, yəni x-i soruşur. Və salam mən x-i tapmalıyam. İndi məndə t bərabər nəyə? s bölünsün v-yə. Baxaq. E, mənim s-im 300-dür, 300 bölünsün evakuatorun sürəti nə qədərdir? x. 300 bölünsün x. Digər nə nə olacaq? 300 bölünsün x + 40. Və mənə şərtdə deyir ki, Eə, vaxtdan 2 saat çox vaxt sərf elib. Bu da T-yə bərabərdir. T1 deyirəm. Bu da bərabər nəyə? T2-yə. Eə. Mənə deyir ki, biri digərindən 2 saat çox vaxt sərf elib. Onda mən T1-dən T2-ni çıxsam, bərabər olar 2-yə. Niyə görə T1-dən T2-ni çıxıram? Çünki avtomobilin maşının sürəti çoxdur. Sürət çox olduğuna görə daha az vaxt sərf eləyir daha çox az vaxt sərf eləyir. Ona görə də evakuatorun sərf elədiyi müddət daha çoxdur. İndi T1 məndə nədir? 300 bölünsün x yazaram 300 bölünsün x -sın T2-nin dəyərini yazaram 300 bölünsün x + 40 = 2. İndi buradan 300-ü çıxarsam mötərizə qarşısına olacaq 1 bölünsün x +- 1 bölünsün x + 40 bərabərdir 2-yə. Hər tərəfi də 2-yə bölsəm, burada qalacaq 150 vurulsun. Bunun da ortaq mərzəcə gətirsəm, olacaq x vurulsun x + 40. Burada olacaq x + 40. Burada olacaq çıxılsın x. Bu da bərabərdir 2-yə. Burada x-lar bir-birinə gedər. Olacaq 150 vurulsun 40. E 150 / 40 bu 1-ə bərabər, çünki hər tərəfi 2-yə bölmüşəm. Bölünsün x * (x + 40) = 1-ə. İndi bunu çarpaz vursam, çarpaz vursam nə olacaq? E Baxın, çarpaz vursam olacaq x * gəl bunu sağ tərəfdə yazaq. x * (x + 40) = 150 * 150 * 40 bu olacaq. Bunu da vurub atsam x kvadrat plus Deməli 40x bərabərdir 6000. X kvadrat plus 40x bərabərdir 6000. Onu da x kvadrat plus 40x 6000-i sol tərəfə yillsəm olacaq 6000 bərabərdir 0. İndi hansı ədədlərin hasili 6000, cəmi -40dır? -100-nə 60. -160-ın cəmi -40-dır. Hasil də 60. Sürət mənfi olmadığına görə bunu atıram, yerdə qalır 60. Deməli, evakuatorun sürəti oldu 60. Niyə görə x evakuatorun sürəti demişdim? Baxın, x-i də tapdım nə? 60, cavab oldu 60. Gözəl sualdır. Əslində bu tip sual topluda var idi. Buna bənzər suallar topluda çox idi. Bir məhsullu tənliklərin tənlik qurma və məsələ həlləri hissəsində. Sadə sualdır. Sadəcə sualdan sualın şərtini diqqətli oxumaq lazımdır. Baxın, deyir 3 60 dərəcə fırlanır. 3 60 dərəcə fırlanır zənn şəkildə göründü ki, yəni bu çəvrə olaraq ərazini sulur. Yəni dairəvi yerləri sulur, dairəvi olaraq suluyur. Deməli, ən çox 3 metr uzunluğunda məsafəni sulayır. Ən çox 3 metr məsafəni sulayırsa, deməli bunun radiusu 3-dür. Radiusu 3, -dür. yəni 3 metr ən uzağı budur. Yəni radiusu oldu 3. Radius 3dısə, baxın, burdan bir radius çəksəm, daha daha doğrusu diametrini çəksəm, diametri alacağı nə? 6. Altı. 6dısə, onda bu düzbucaqlının eni də 6dır. İndi, sonra deyir ki, qruqların e, kəsişmir və ən yaxın məsafə 2dir. Ən yaxın məsafə 2dirsə, bax buranı nəzərə tutur, bura 2dir. Və bu da eyni məsafədir. Bunu da deməli radius 3dür, çünki bərabər qruqlardır. İki eyni qruqdur. Bu da 6 olacaq. İndi diametr 6-dırsa, baxın. Bura təsəvvür edin 6-dır. Sonra baxın bunu bütöv bir birləşdirdim. Bu da 6-dır, bu da 6-dır, bu da 2-dir. Toplamda eni nə olacaq? 6 ilə 6-nı toplayıram, 12-biləndə 2-ni topladım, oldu 14. Deməli, 6-dır və 14-dür. Düzbucağın sahəsini necə tapırdıq? 6 vurulsun 14. Bu da bərabər idi 84-dür. Deməli, sahəsi oldu 84. Və mənə deyir ki, Ə e, sulanmamış sahəni soruşur. Sulanmamış sahəni tapmaq üçün bu çevrələrin dairələrin sahəsini çıxmalıyam. Dairənin sahəsi necə tapılırdı? S bərabər idi pi r kvadrat. E r-im də 3-dür. E r-in yerinə yazaram 3. Üç. 3-ün kvadratı 9 vurulsun pi-n də deyək ki 3 götür. Vurdum içə oldu nə? İ 27. Deməli bir dairənin sahəsi 27-dir. Axı məndə ikidən dairə var. Ona görə vuraram 2-yə. Onlar nə? 54. Mən üzbucalının sahəsindən sulanmış dairənin sahəsini çıxsam sulanmamış qalacaq. Ona görə də 84-dən çıxara 54-ü, qalar 30. Cavab oldu 30. Növbəti suala keçək. 21-ci sual. Deyək ki, f(x) = x2 - 4x + 9 funksiyasının qrafikinin təpə nöqtəsi, deməli A-dır. Bu funksiyanın qrafikini ordadan oxuna nəzərən simmetrik çevirdikdə alınmış g(x) funksiyasının qrafikinin təpə nöqtəsi isə B-dir f(x) və g(x) funksiyalarının qrafiklərinin kəsişmə nöqtəsi C olarsa, ABC üçbucağının sahəsini tapın. Sual uzundur, oxuyanda qorxulu gəlir, amma qrafik çəksək çox rahat olacaq. Baxın, bu bizim koordinat müstəvimiz olsun. Koordinat müstəvisini qeyd elədim. Baxın, burdan sağ tərəfdən yazaram birinci. x2 - 4x + 9. Qon təpə nöqtəsinin koordinatı deyilir. A-nı tapmanın 2 dənə yolu var. Ya düsturla n və n-i taparam. 4ac - b kvadrat / 4a. Ya -b bölünsün 2-a-dan taparam. Ya da bunu sadələşdirirəm. x kvadrat - 4x 9-u yazaram + 4 + 5. Bu ifadə bizə nəyi verir? Oldu x - 2-nin kvadratı + 5. Deməli təpə nöqtəsi olacaq nə? 2 ilə 5. Qeyd edəyim burda, bu olsun 1, bu olsun 2, bu da olsun 1 2 3 4 5. Deməli bu da olsun 5. Deməli təpə nöqtəsi oldu nə? Bax bura. Təpə nöqtəsi oldu 5. Səsi də nədir bunun? 9. Bu da olsun 6 7 8 9. Bu da olsun 9. Deməli bunun qrafiki gələcəyə baxın bu şəkildə olacaq. Baxın qrafik oldu bu şəkildə. İndi bunu biraz uzadaq. Sonra deyir ki, e, bu da dey təpə nöqtəsi 6. Bax bura da oldu A nöqtəsi bəhəm bura oldu A nöqtəsi. Sonra deyir ki, bu funksiyanın qrafikini orodnat oxuna nəzərən simmetrik çevirdikdə A nöqtəsiin orodnat oxuna nəzərən simmetrik çevirdikdə orodnat oxuna nəzərən simmetrik çeviririk, orodnatı sabit qalır, x-ı əks işarə ilə olur. X-im nədir ki? Onda x-im olacaq -2, orodnatım da dəyişməyəcək, olacaq 5. Digərində bax təpə nöqtəsi oldu bu, bu şəkildə oldu. İndi bu da oldu B nöqtəsi. Kəsişməsi də bax burada C nöqtəsidir. B üçbucağın sahəsini soruşur məndən, bax. Hətta gəl onu başqa rənglə göstərəm, rahat olsun. Baxın, ABC üçbucağının sahəsini soruşur məndən. İndi mən ABC üçbucağının sahəsini tapmaq üçün oturacağını bilməliyəm. Bir də hündürlüyünü bilməliyəm ki, sahəsini tapım. Oturacağın ədədi baxın bunla bərabərdir də. Bura da 2-dir, bura da 2-dir. Onda AB oldu 4. AB oldu 4. Bir də hündürlüyünü tapmalıyəm. Baxın, burdan bura qədər məsafə 9-dur, burdan bura qədər məsafə 5-dir. 9-dan 5-i çıxsam onda hündürlüyü də taparam. Hündürlük də oldu nə? 4. Sahəni necə tapırdım? Hündürlüyü vurdum tərəfə. Yəni 4-ü vurdum 4-ə, bölürdüm 2-yə. 16-nı da 2-yə böləndə 8. Cavab oldu 8. Sonra 22. Sahəsi 24 sahəsi 24 olan düzbucaqlının tərəfləri üzərində qurulmuş yarım çevrənin E yarım çevrələrin uzunluqları cəmi 10 pi olarsa, düzbucaqlının diaqonalının kvadratını tap. Baxın. Sahəsi 24 olan düzbucaqlının tərəfləri üzərində qurulmuş yarım çevrə. Əgər bu yarım çevrədsə, baxın, yarım çevrədsə, onda bura r-dir, cə r böyük r-dir. Bax bura böyük r-dir, bura da böyük r-dir. Bunu da götürsən bura kiçik r-dir, bura da kiçik r-dir. İndi E bizə nə deyir? Yarım çevrələrin uzunluqları cəmi. Baxın, normalda çevrənin uzunluğunu necə tapıram? 2 pi r-lə. Düzdür? 2 pi r-lə tapıram. Və məndə yarım çevrə deyir. Yarım çevrə deyirsə, onda bunun uzunluğu nədir? pi r-dir. Pi r-dir. İndi baxaram, baxın. E, bunu fərq edir rənglə göstərəm. Baxın, bu çevrənin uzunluğuna. Bu çevrənin uzunluğu nəyə bərabərdir? pi vurulsun pi vurulsun Deməli P vurulsun R-ə. İndi həmin qayda da, baxın bu çevrənində. Bu çevrənin də uzunluğu P R olacaq. Üzərinə gəl P R bölü R-dir. Üzərinə gəl. İndi baxıram kiçik çevriyə. Baxın bu çevriyə baxıram. Bu çevriyə. Bu çevrənin radiusu nədir? Kiçik R. -dir. Onda onun uzunluğu olacaq nə? P vurulsun kiçik R. Zəniyal, eyni qaydada digə çevrənin də uzunluğu. Yəni baxın bunun uzunluğu olacaq nə? Deməli, e, P vurulsun R. Er. Bunu qara ilə yazdım. Bunu da qırmızı ilə yazaq. Bu da oldu nə? P vurulsun R. Er. İndi mən burdan P-ləri çıxartsam, e, P-ləri çıxartsam olacaq nə? 2R + 2 balaca R. Er. Bu da bərabərdir 2-ni də çıxarsam olacaq 2P. Deməli R + R. İndi baxın. Mən bunun uzunluqların cəmini tapdım və bunun uzunluqların cəmini mənə verib 10P. 10P veribsə onda burada P-lər ixtisar gedər, 2 ilə 10 gedər qalar 5. Onda mən nə tapdım? R + kiçik R = 5-ə. R + R-i tapdım 5. Və mənə deyir ki, sahəsi 24dur. Sahəsi 24u necə tapıram? N-i vururam uzunluqna. N-i 2rdir. E, daha doğrusu, uzunluq böyük 2rdir, n-i kiçik 2rdir. Yəni 2r * 2/r = 24-ə. 4r * r = 24-ə. r * 24 r, r, 24 r, r də bərabərdir 6-ya. İndi r * r-i də tapdım 6. Tamam, bunlar da tapdıq. İndi mənə nə deyir? Diaqonalını soruşur. Düzbucaqlının diaqonalını necə tapıram? Baxın. Düzbucaqlının diaqonalını götürüb yazsam, Pifagor e, teoremi ilə taparam. 2r-in kvadratı bura olacaq 2r-in kvadratı plus 2 yox, hətta 4. 2r-in kvadratı 4 eləyir. Bura olacaq 4r er kvadrat plus 4r er kvadrat. Baxın, burdan yazıram 4r er kvadrat plus 4r er kvadrat. Bu da bərabər. 4-ü çıxarsam qarşıya, olacaq nə? r er kvadrat plus r er kvadrat. Bu da bərabər. 4-ü saxladım qarşıda. Müxtasar formula düsturu kimi. Yerinə, R kvadratın yerinə, R kvadratın yerinə yazaram R + R-nin kvadratı - 2RR. Bu da mötərizədə bərabərdir. 4 vurulsun. Mötərizədə R + R nədir? 5. 5-in kvadratı 25. Çıxılsın 2 * 6 12. Bu da bərabərdir. 25-dən 12 çıxanda 13. Vur, 4. Bu da nə elədi? 52. Deməli cavab oldu 52. Keçəy növbəti suala. 23-cü sual. So. Deyir ki, oturacaqların radiusları 4. Hə, oturacaqların radiusları 4 olan üç silindrik qabın hündürlükləri cəmi 48-dir. Əgər oturacaqların radiusu 4-dürsə, yəni bunlar eyni hündürlüyə qədər eyni qədər tutur. Yəni bura qədər hamısının bərabər olacaq. Yaxşı, indi bunu nəzərdə saxlayaq. 1-ci qabdakı məhmlulu 2-ci qaba boşaltdıqda 2-ci qab doldu və 1-ci qabın 3/2 hissəsi boş qaldı. Əgər 3/2 hissəsi boş qalıbsa, yəni bunu 3 yerə bölsəm, bax bunu 3 yerə bölsəm 3 yerə bölsəm. Bunun 2 hissəsini boşaltdım. Buna da bir V deyirəm. Buna da V deyirəm. Buna da V deyirəm. Bunun 3/2 hissəsini boşaltdıbsa üstə rəngin hissəsi boş qalıbsa, deməli 3d2 hissəsin boşaldı. Onda bu 2V töküldü bura, deyir ki, bura doldu. Bura oldu V, V, yəni 2V-nə doldu. Sonra deyir ki, ikinci qabdakı məhlulun yarısını, yəni V-ni də üçüncü qaba tökəndə 3də dolur. Yəni V-ni də bura qoyanda oldu nə? E, doldu da. İndi bu şəkildə baxın, birinciyin həcmi 3V idi, ikincinin həcmi 2V idi, üçüncüsinin də həcmi V idi. Əgər silindrin həcmini necə tapıram V bərabər idi pi r kvadrat h Yəni bunların həcmlərin nisbəti həcmlərin nisbəti radiusları eynidir pi-lər standartdır həcmlərin nisbəti ə, buna 3 verdi bunda 2 verdi bunda v-dir Həcmlərin nisbəti ilə hündürlüklərin nisbətinə bərabər olacaq. Onda bunun hündürlüyü 3x-dır, bunun hündürlüyü 2x-dır, bunun hündürlüyü də x-dır. Bütün hündürlüklərin cəmini toplasam, 3x-ın üzərinə 2x, üzərinə də x, x gələndə yaralacaq nə? 6x bərabərdir. Şərtdə də verilib ki, hündürlüklərin cəmi 48-dir. Bərabər elədim 48-ə. Onda x də bərabər nəyə? 8-ə. Hündürlüyünü tapdım 8. h bərabərdir, yəni hündürliyə x demişdim. h bərabərdir 8-ə. 3-cü qabın həcmini soruşur. Üçüncü qabın həcmi V bərabər nə ilə tapırdı həcmi? PR2, P R kvadrat H. P-ni yazaram. R-im nədir? 4. 4-ün kvadratı 16. Hündürliyim nədir? 8. 16-nı da 8-ə vuraanda 8 10 80 8, 8, 8 altında 48 120 8 P. Deməli üçüncü qabın həcmi oldu 128 P. 24 10 faizli duz məhluluna onun 25 faizi qədər su əlavə etdilər. Alınmış məhluldakı duzun faizlə miqdarını tapın. Deməli, 10 faizli duz məhlulu deyilsə, bunu çox rahat sadə yolla həll edirəm necə? Deyirəm təki mənim məhlulum 100d. Düzdür? Bunun 10 faizi duz məhluludsa 10 faizli duz məhlulunda 10 qram duz var, 90 qram su var. 10 qram duz, 90 qram ə e, nə var? Su var. Deyir ki, məhlula onun 25% qədər su əlavə etdilər. 100-ün 25% nədir? 25 deyirlər. Deyir bunun üzərinə 25 də su gəldilər. Alınmış məhlulda duzun faizini tap. Bunun da üzərinə 25 gəlirəm. İndi mənim məhlulum nədir? Buların toplamı. 90 + 25 + eee 10. Duzum nə qədərdi? 10. Vurulsun 100 faizlə miqdarını soruş. İndi sürətə baxıram. Sürət oldu 10. Məxrəcə baxaram, 90-ı toplayaram. Elədir, nə? 100, 125. Vurulsun 100-ə. İndi burdan 125-ə bölsəm qalacaq 4, 25-i 25-ə bölsəm qalacaq 5. 5-i də 10-a bölərəm, qalacaq 2. 2-ni də 4-ə 8. Deməli cavab oldu nə? 8%. Keçəy növbəti suala, 25-ci suala. Deyir ki, diaqramlarda birinci və ikinci torbada olan kürəciklər haqqında məlumat verilmişdir. Birinci torbada müxtəlif rəngli 3 kürəcək çıxarılaraq ikinci torbaya qoyuldu. Bu zaman hər iki torbadan çıxarılan bir kürəcin sarı rəngli olması hadisəsinin ehtimalları bərabərdir. Əvvəlcə ikinci torbada hər kürəcəkdən ən azı neçədə olduğunu tap. Baxın. Birinci torbada sarı nə qədərdir? Sarı 8 dənə. Gə yazaq. Birinci torbada 8 dənə. Qırmızı nə qədərdir? 6 dənə, ağ nə qədərdi? 10 dənə. İndi sarının burada sayı xdı özləri verib, burada da y idi. İndi deyilir ki, şərtdə birinci torbadan müxtəlif rəngdə 3 kürə çıxar. Hər müxtəlif rəngdə 3 dənə kürə çıxarsam, burada hər üçü sarı ola bilər, qırmızı da ola bilər, ağ da ola bilər. Müxtəlif rəngli dediyinə görə deməli hərəsindən birini götürüb. Hərəsindən birini götürüb. Zə artıq sarıdan 8 dənə idi, birini götürdüm, qaldı 7 dənə. Qırmızıda 6 dənə idi, birini götürdüm, qaldı 5 dənə. 10-dan da, ağdan da 10 dənə idi. Birini götürdüm, qaldı nə qədər? 9 dənə. İndi həmin buları atıram ikinci torbaya. İndi bir dənə sarı götürmüşdüm axı. Sarım sayı x idi. Sarıdan x-dən idi. Bir dənəsi də gəldi oldu nə? x+1. Y-nin də həmçinin qırmızı bir dənə y idi. Üzərindən biri gəldi, oldu y+1. Əlavə də bir dənə ağ şurəcici atmışam. Ona görə də e, ağ olacaq, ağ olacaq. Deməli, 1 dənə. İndi deyir ki, Ə, hər iki torbadan çıxarılan bir kürəcəns kürəcəyin sarı olması hadisəsi ehtimalı bərabərdir. Sarı olma ehtimalı bərabərdir. İndi birincidə nə qədər sarı var? 7 dənə. Bölünsün. Bir də bunu başqa rənglə yazaq, qarışmasın. Sarıdan nə qədərdir? 7 dənə. Düzdür? Götürərəm 7-ni bölərəm. 7-ni bölərəm nəyə? Bütün mümkün halların sayına. Bütün mümkün halların sayı nədir? 7 ilə 5-i toplayıram. 12. 13-də 9 gələrəm 21 bərabər. Deməli bunun ehtimalı oldu nə? 21-də etdi. İxtisar edəsəm olacaq nə? 1/3. İndi burdan sarı çıxarma ehtimalım nədir? E, sarıların sayı nə qədərdir? x+1. Bütün mümkün hallarının sayı nədir? Hamsını cəmləyirəm. Olar x+y bir dənə də 3. Deyir bunlar sayı ehtimallara bərabərdir. Onda 1/3-ü bərabər eləyirəm. x+1 bölünsün x+y+3-ə. Və mən bunu çarpaz qursam, olacaq 3x + 3 = x + y + 3-ə. Burda 3-lər bir-birinə gedər, qalarla. X-i də sol tərəfə getsəm 2x bərabər olacaq y-ə. 2x = y-ə. İndi mənə deyir ki, ən az neçə ədəd olsun. Ən az neçə ədəd olsun deyə mən burada y-ə 1 versəm x olacaq 0.5. O zaman tam e, tam ədəd olmalıdı. Kürəciklər sayı tamdır. Onda x-a 1 verərəm. X-a 1 versəm y-im də bərabər olacaq 2-yə. Deməli x-im oldu 1, y-im oldu 2. Ən az dediyinə görə bir dənə sarı olmalıdı, ikinci torbada 2 iki dənə də qırmızı. Və salam, sualların hamısı bu qədər. Əgər bəyəndisə abunə olub rəy yazmağı unutmayın. Sağ olun, hər birinizə uğurlar.